realdasız. Qurban bayramı ilə əlaqədar olaraq 134 satış və kəsim məntəqəsi fəaliyyət göstərir. Artıq səhər saatlarından etibarən insanlar satış və kəsim məntəqələrinə üst tuturlar. Hazırda biz Keşlə qəsəbəsində olan satış və kəsim məntəqəsindəyik. Qeyd edeyim ki, ümumiyyətlə bu satış və kəsim məntəqələrindən 61-ində həm satış, həm kəsim, 54-ündə tək satış, 19-undu isə tək kəsim həyata keçirilir və prosesə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi nəzarət edir və yerlərdə nəzarəti də məhz AKTA-nın monitoring qrupu nəzarət edir. Ümumiyyətlə, proseslə bağlı, qurbanlıq heyvanlarının kəsimi və satışı ilə bağlı detallı məlumatı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Mansur Pirik bizə ətraflı məlumatları çatdıracaq. Xoş gördük, bayramınızı təbrik edirik ilk öncə. Çox sağ olun, təşəkkür edirəm. Mən də hər kəsin bayramını təbrik edirəm. Və qeyd etmək istəyirəm, tamamilə doğru qeyd etdiniz ki, hazırda ölkə üzrə 134 kəsim və satış məntəqəsi fəaliyyət göstərir və agentliyin paytaxt Bakı ilə yanaşı regionlarda yerləşən regional bölmələrin əməkdaşları daxil olmaqla 400-dən artıq əməkdaşları hazırda bu prosesi nəzarət edir və bununla yanaşı 42 monitoring qrupu fəaliyyət göstərir və eyni zamanda digər aidiyyət dövlət qurumlarının əməkdaşlarına ibarət monitoring qrupları da deməli bu prosesə nəzarət edirlər. Qeyd etmək istəyirəm ki, bəli, tamamilə doğru dediniz ki, vətəndaşlar həmin əvvəlcədən ünvanları agentliyin saytında qeyd olunan həmin kəsim və satış məntəqələrinə müraciət edərək həm diri heyvanların satışı, həm kəsimini həyata keçirə bilərlər, yəni bununla bağlı sifarişlərini verə bilərlər. Eyni zamanda bildirmək istəyirəm ki, agentliyin baytar müfəttişləri də həm qurbanlıq heyvanların daşınması, həm onların kəsim prosesində iştirak edirlər və burada əsas məqsəd olan bir arətdir ki, Qurban bayramı günlərində kəsilən, satılan heyvanlar baytarın nəzarətindən keçsin və bununla yanaşı agentliyin monitoring qrupları respublika üzrə qanunsuz heyvan kəsimi qarşısının alınması ilə bağlı monitorinqlə keçirlər, müşahidələr aparılır və burada digər aidiyyət dövlət qurumları ilə bir yerdə ictimai yerlərdə, eyni zamanda küçələrdə, yol kənarlarında qanunsuz heyvan kəsimi fəaliyyəti baş verməməsi üçün tədbirlər görülür və xahişimiz odur ki, vətəndaşlardan əgər bu kimi qanunsuz halları müşahidə edirlərsə, mütləq aidiyyət dövlət qurumlarına və agentliyin minus qanun xəttinə məlumat versinlər. AKTA-nın monitoring qrupu əsas olaraq nə kimi monitoring aparır və ilkin nəticələr varmı? Bəli, onu qeyd etmək istəyirəm ki, artıq ötən illərlə müqayisədə şükürlər olsun ki, ildən ilə bu prosesin tənzimlənməsi nəticəsində müsbət nəticələr əldə olunmaqdadır. Bu gün də artıq səhər saatlarından başlayaraq əməkdaşlarımız Bakı şəhərlə yanaşı regionlarda da bu monitorinqi keçirdilər və ilkin nəticələrə görə təbii ki, müəyyən qanunsuz hallarla qarşılaşılır və bunun da qarşısı təbii ki, yerli icra orqanları ilə birlikdə alınır, amma ümumilikdə vəziyyəti qanaatbaş hesab etmək olar. Ümumiyyətlə, bəs insanların marağı necədir? Ümumiyyətlə, satış və kəsim məntəqələrinin üst tutanların sayı ilə bağlı məlumatları istəyərdim öyrənim. Əslində, bu sahibkarlıq subyektlərində bu məlumatlar daha çoxdur. Yəni, günün sonunda həm məlumatları müvafiq qurumlar təqdim olunacaq. Amma mən onu qeyd eləmək istəyirəm ki, aparılan müşahidələr və bizim də, belə deyək, artıq bir neçə məntəqədə belə də keçirdiyimiz monitorinqi göstərir ki, vətəndaşların da həmin kəsim məntəqələrinə, satış məntəqələrinə kütləvi şəkildə üz tuturlar. Və eyni zamanda burada onları qane eləyən əsas məsələlərdən biri də antisanitar şəraitin mövcud olmamasıdır. Çünki burada həm kəsim prosesində, həm satış prosesində eyni zamanda kəsim və satış bitəndən sonra da Səhiyyə Nazirliyi əməkdaşları həmin ərazinin təmizlənməsini nəzarətə keçirirlər və təmizlik işləri mütləq bu Qurban bayramında əsas məsələlərdən biri olmalıdır. Burada ümumiyyətlə qurbanlıq heyvanlar hamısı baytarlıq nəzarətindən keçən heyvanlardır. Təbii ki, mən onu qeyd eləmək istəyirəm ki, və əvvəlcədən də biz məlumat verdiyimiz kimi həm qurbanlıq heyvanların bölgələrdən daşınması, həm də ki onların satışı və kəsim zamanı baytarlıq nəzarəti mütləq zəruri məsələdir və ona görə də əvvəlcədən müəyyənləşmiş kəsim və satış məntəqələrində bu heyvanların daşınması da baytarlıq araşı ilə müşahidə olunan heyvanlar daşınıb və bu gün də həmin prosesin birbaşa bizim müfəttişlərimiz yerini izləyirlər. Çox sağ olun. Təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, satış və kəsim məntəqələrini qeyd edim ki, hər gün səhər saat 8-dən axşam saat 8-ə qədər fəaliyyət göstərir. Hələlik isə kəsim və satış məntəqəsindən çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Realda qalın.